Bugün sizə Nargül Cavadkanalın Türkiyənin İstanbul şəhərində olarkən erməni kilsəsində video qeydi aldıqlarını təqdim edəcəm. Onlardan biri Qəfəsli Çadır küçəsində yerləşir və gedişbaşa erməni protestant kilsəsi adlanır. Kilsə darvazasında kitab satan yaşlı bir kişi bildirir ki, məbəddə erməni məktəbi var. Orada müxtəlif illərdə Ermənistanı tərk edib Türkiyəyə gələn həmin ermənilərin övladları təhsil alır. Əlbəttə təəccüblənirsən, Ermənistanda türkləri və azərbaycanlıları açıq-aşkar düşmən adlandıran bu adamlar niyə Türkiyəyə erməni daşnaqlarının uydurma soyqırımda ittiham etdiyi ölkəyə gəliblər? Cavab aydındır. Xaosun, aclığın, yoxsulluğun, işsizliyin hökm sürdüyü doğma ölkədə pul qazanmaq, ailəni dolandırmaq mümkün deyil. Ona görə də Türkiyəyə gedirlər, amma onlar özləri türkləri, xüsusən də azərbaycanlıları Ermənistanda görmək istəmirlər. Bax, belə bir paradoks var. Müəllif ermənilərin kilsəni tərk etdiyini görüb, onların bu ölkədə necə yaşadıqlarını öyrənmək qərarına gəlir. Onlar özünü təqdim etməkdən imtina etsə də, İstanbulda çox yaxşı yaşadıqlarını söyləyirlər. Siz də onları dinlədikdən sonra fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Videonu paylaşaraq daha çox insanın bu həqiqətlərdən xəbərdar olmağına kömək edə bilərsiniz. Salam! Salam, siz burada, Türkiyədə yaşayırsınız. Burada sizin üçün necədir? Salam, bəli, biz burada yaşayırıq. Çox yaxşı yaşayırıq. İnsanlar bizə yaxşı münasibət göstərirlər. Biz Ermənistandan gəlmişik. Artıq 18 ildir buradayıq. Biz burada qalmaq istəyirikmi? Məncə, geri dönəcəyik. Müəllif deyir ki, Azərbaycandan olduğumu bilən bəzi ermənilər suallarıma cavab vermək istəmədilər. Digərləri isə qısaca yaxşı yaşadıqlarını söylədilər və tez də getdilər. Baribciz, vonsek. Salam, necəsiz? İstanbulda yaşayırsınız. Bura sizin üçün necədir? Salam, çox sağ olun. Siz necəsiniz? Bəli, biz İstanbulda yaşayırıq. Əlbəttə ki, hər şey yaxşıdır. Müəllif daha sonra erməni uşaqların təhsil aldıqları məktəbi görmək, onların Türkiyədə necə yaşadıqlarını öyrənmək qərarına gəlir. Məktəb kilsənin birinci mərtəbəsində yerləşir. Qapıda balaca bir qız görünür. Məktəblə bağlı suala cavab verməyə vaxt tapmamış bir qadın dərhal qaçaraq gəlir. Digər ermənilər kimi o da müxbirin Azərbaycandan olduğunu biləndən sonra özünü təqdim etməkdən imtina edir və onu məktəbdən uzaqlaşdıraraq cəld darvazaya doğru getməyə başlayır. Qadın əvvəlcə suallara cavab vermək istəməsə də yenə də söhbətə başlayır. Yes, Hayastansiyem. Yes, Hayastansiyem. Ah, hayi het. Ayo, hayi het. Apırmı qaç, kani tari apırmı qaç istək? 20 tari. Mən Ermənistandanam. Burada yaşayan bir erməni ailə ilə həyat qurub onun yanına köçmüşəm. 20 ildir İstanbulda yaşayıram. Soruşursunuz ki, biz burada yaxşı yaşayırıq. İnsan öz vətənində də pis yaşaya bilər. Əgər insan hansısa ölkədə yaşayırsa, o demək deyil ki, o orada xoşbəxtdir. Taleyin hökmü ilə buraya gəldim. Artıq dediyim kimi, ərim İstanbuldandır. Qonşularla sülh şəraitində yaşamaq istəyən insanlar öz oyunlarını oynayan super güclərin qurbanına çevrilirlər. Nəticədə insanlar bir-biri ilə vuruşur. Mədəni dialoq cəmi bir neçə dəqiqə davam edir. Söhbət Qarabağa, Azərbaycan torpaqlarına keçən kimi qadın özünü əsəbi və aqressiv aparmağa başlayır. Yer cəzası min xalq üçünün quzum. Mer bet üçünün, mer yerkinin, mer Qarabağ üçünün, Azərbaycanın Qarabağ üçünün xalq üçün ağzı. Biz sülh istəyirik. Ölkəmiz və hökumətimiz sülh tərəfdarıdır. 30 ildir ki, Qarabağı sülh yolu ilə qaytarmağa çalışırıq. Lakin Ermənistan torpaqlarımızı qaytarmaq istəmədi. Azərbaycan əskərləri buna görə Ermənistan torpaqlarına daxil olublar. Ayn tarasqlə burdaq aysur qıtnıvumən Azərbaycansı zimvornərə da mişt. Bugün Azərbaycan hərbi qulluqçularının yerləşdiyi ərazilər həmişə Azərbaycanın olub. Dünya tarixini öyrənsəniz, ermənilərin Ermənistana nə vaxt gəldiyini və əvvəllər harda yaşadıqlarını öyrənəcəksiniz. Biz tarixi çox yaxşı bilirik. Ermənilərin Qafqazda nə vaxt peyda olduğunu bilirik. Ermənistana, İrəvana neçənci ildə gəlmişsiniz? O zaman bu ərazilər İrəvan xanlığı adlanırdı. Belə çıxır ki, siz eramızdan əvvəl orada yaşamışsınız və ermənilərin bu torpaqlarda nə vaxt yaşamağa başladığını dəqiq bilirsiniz? Yevimə mən şey gələcək videolu. Çünki gələcək videolu. Fakt budur ki, bütün bunları özünüz fikirləşmişsiniz və buna inanırsınız. Sizin probleminiz odur ki, siz öz tarixinizi bilmirsiniz və bütün bu yalanları başqalarına sırmağa çalışırsınız. Mən bura mübahisə etməyə gəlməmişəm. Sadəcə burada necə yaşadığınızı bilmək istədim. Siz isə cavablarınızla bizə düşmən münasibəti göstərdiniz.
Bu zaman söhbətə Ermənistandan Türkiyəyə köçmüş başqa bir erməni qadın müdaxilə edir. Qadın da digərləri kimi özünü təqdim etməkdən imtina edir. Müxbirin Azərbaycandan olduğunu biləndən sonra o ermənilərin yalancı tarixçilərin Ermənistanın güya hətta Babil xəritəsində də təsvir olunduğu barədə sözlərini isterik bir şəkildə təkrarlayır. Babilonyan araçın qafqazi və Hayastanı vurpəs Armeniya yerpə yəgəl. Ermənistan ilk dəfə Babil xəritəsində neçənci ildə görünüb? Bu haqda məlumatınız varmı? Bəs o zaman Azərbaycan haradaydı? Dünya tarixini öyrənmək lazımdır. Erməni tarixini öyrənsəniz, görə bilərsiniz ki, erməni tarixçiləri bütün dövrlərdə necə saxtakarlıqla məşğul olublar. Həmişə yeni hekayələr uydurublar. Utanmalısınız ki, əsl keçmişinizi bilmirsiniz və insanlara yalana hekayə sırmağa çalışırsınız. Bu qadınlarla söhbətdə məlum olur ki, onların bütün problemləri yalancı erməni tarixindən başlayır. Başa düşürsən ki, onların xalqın qədimliyi ilə bağlı dedikləri heç bir halda real faktlara əsaslanmır. Bütün bunlar onların saxta tarixçilərinin təxəyyülünün məhsuludur. Müəllif kilsədən çıxmazdan əvvəl erməni kilsəsinin rəhbəri, keşiş Kirkor Ağabalı oğlu ilə görüşüb söhbət etmək qərarına gəlir. Onun Azərbaycandan olduğunu biləndən sonra mehribanlıqla danışmağa və suallara cavab verməyə razı olur. Görürük ki, kilsədə erməni məktəbi var və orada uşaqlar erməni dilini öyrənirlər. Kilsə neçənci ildə tikilib və neçə ildir bu məbədin keşişisiniz? Kilsə 1850-ci ildə tikilib. Mən artıq 30 ildir ki, erməni kilsəsinin keşişiyəm. Hər gün Allaha dua edirəm ki, müharibə olmasın. İstəyirəm ki, insanlar sülh və əminamanlıq içində yaşasınlar, bir-birlərini sevsinlər. Hamı bilir ki, Azərbaycanlıların və ermənilərin bütün bəlalarının günahkarı Rusiyadır. Bu ölkə iki xalqın sülh içində yaşamasını istəmir. Siz Rusiya hökumətinə etibar etməməlisiniz. Yaxşı olar ki, ermənilərlə Azərbaycanlılar ortaq dil tapıb birlikdə yaşasınlar. Biz Rusiyanın əlində oyuncağa çevrilmişik. Bu ölkəyə güvənməyə davam etsək, Ermənistanla Azərbaycan arasında müharibə heç vaxt bitməyəcək. Ermənilərin bugün Türkiyədə necə yaşadığını bilmək istərdim. Mən Ermənistandan gələn erməniləri də nəzərdə tuturam. Soruşursunuz ki, Türkiyə hökuməti biz erməniləri sevirmi? Təbii ki, sevir. Biz azad ölkədə yaşayırıq. Türkiyədə erməni məktəbləri var. Uşaqlarımız orada sakit oxuyurlar. Bununla belə problemlər də var. Heç bir yerdə 100% yaxşı deyil. Mən özüm tarix müəllimiyəm. İstanbul Universitetini bitirdikdən sonra məktəbdə müəllimlik etmək istəyirdim. Mənə dedilər ki, boş yer yoxdur. Təbii ki, burada bizi sevməyənlər də var. Bu Ermənistanın özündə də baş verir. Orada da erməniləri sevməyənlər də var. Ona görə də çıxıb Türkiyəyə gəlirlər. Bilirsiniz, indi onların gedəcək yerləri yoxdur. Bu insanlara yazığım gəlir. Uşaqların burada təhsil alması üçün kilsədə şərait yaratdım. Bilirsiniz, onlar öz doğma yurdlarında nə qədər dərd, əzab çəkiblər. Ermənistanda işsizlik hökm sürür. Bütün zavodlar və fabriklər bağlanıb. Ölkədə su yoxdur, işıq yoxdur. Bu insanlar belə vəziyyətdə necə yaşaya bilərlər? Beləliklə, onlar öz ölkələrini tərk edərək Türkiyəyə gəlirlər. Burada onlar dinc yaşaya, pul qazana və ailələrini dolandıra bilərlər. Bilirsiniz, Türkiyəyə köçən erməniləri Ermənistanda necə adlandırırlar? Erməni müxalifətçiləri daşnaqlar bu adamları türk adlandırırlar. Deyirlər ki, onlarda erməni qanı olsaydı Türkiyədə yaşamazdılar. Bilirsiniz, niyə belə deyirlər? Çünki onlar üçün ən pis insan türkdür. Türk. Onlar da Nikol Paşinyana yalnız ona görə türk deyirlər ki, o Azərbaycanla sülh müqaviləsi imzalamaq istəyir. Deyirlər ki, erməni olsaydı belə etməzdi. Biz Türkiyədə yaşayırıq, bir-birimizlə türkcə danışırıq. Görünür, ona görə də bizə türk deyirlər. Qoy bunu istədikləri kimi adlandırsınlar. Öz vətəndaşlarına erməni deyən türklər də var. Bu boş söhbətdir. Onu da əlavə edim ki, İstanbulda ondan çox kilsə var. Türkiyə bizim vətənimizdir, amma bugün burada az sayda erməni qalıb. Mənim üçün əsas olan sülhdür. Hamımıza arzuladığım budur. Erməni keşişin özü də etiraf edir ki, Türkiyə heç kimin dini və milli mənsubiyyətinə görə təzyiqə məruz qalmadığı tolerant ölkədir. Ölkələrini tərk etmiş ermənilər orada dinc yaşayır və işləyirlər. Hansı ki, bunu öz doğma vətənləri Ermənistanda edə bilməzlər. Lakin onların çoxu hələ də erməni millətçilərinin yalan hekayəsinə inanır.
Onlar sanki keçmişdə ilişib qalıblar. Bu adamlar inadla həqiqəti qəbul etmək istəmirlər. Anlamaq istəmirlər ki, Böyük Ermənistan adlanan yer haqqında uydurduqları mif onları uçuruma doğru itələyir. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.